Salam, bugün 2 fevral Gənclər Günü münasibətilə EMP uşaqlarının sərgisini keçirilir. EMP-başdakı EMP uşaqlarından bugün Hökümə adı gözəl o rəsm sərgisi təşkil edib. Gəl uşaqların təəssüratı bayramı ağlanan. Salam. Bizə bəyəldiniz şəkilləri. Çox gələrdir, canlıdır, cəngi uşaqlı sərgisi. Gəlir. Hansı şəkilləri bəyəndiniz? Bu da qəşəngdir. Bu da qəşəngdir. Bu da qəşəngdir. Təbii idi, təbii. Hökumətin sizcə əl işləri necə alınır? Çox gözəl. İnanırıq siz gələcəksiniz. Həqiqətən hökumətin istedadı burdan çox aydın görünür. Bəyəndiniz şəkilləri? Bəli. Hökumət çox istedadlı qızdır, hə? Bəli, bəli, bəli. Həqiqətən də bu şəkildə canlılığı, canlılığı ilə seçil edilər. Qızlar, necədir? Bəyənirsiniz? Gördüyünüz kimi hökumənin özü də buradadır. Hökumə gəl. Bu rəsimlərin hamısını, necə deyərlər, bu rəsimlərin hamısını ərsəyə gətirən bizim şahidimiz hökumədir. Danış, baxdım, necə başladın olmuş ki, rəsim çəkməyə? Əvvəllər mənim heç, demək olar ki, heç qabiliyyətim yox idi rəsimdən. Amma mənim babam da rəssam olub, o vəfat etdiyindən sonra elə bil ki, onun ruhu mənə keçdi, demək olar ki. Birdən başladı, birdən oldu. Birdən oldu, həvəs gəldi, hə? Amma mənə çox gözəl alınır, çox aktual şəkillərdir. Həmçində əl işin çox doğrudan da çox gözəldir. İndi həvəsim çoxdur rəssamlığa. Həvəsim çoxdur, gələcəkdə də rəssamlığa bir şey olmaq istəyir. Yəni, bunu davam etdirmək olmaq istəyir. Çox gözəl. Bu şəkili çəkmək istəyir. Bu şəkili elə belə çəkmişdim, amma təsadüfən namaz duran adamı oxşu uzaqdan baxdırdı. Vaa! Bəli, bu formada qapdırdı, hə? Çox gözəl. Çox gözəl. Yəni, bu şəkillər baxanda o da dərin mənaya yaxdı əslində. Çok güzel. Bir de. Hökümə. Məncə. Görürük ki, biz sən çox istedadlısan. Sən gələcəkdə bağlı olabilir. Əgər rəssamlıqla da bağlı olursan. Bunu görürük ki, biz bunlar arzulayırıq. İnşallah sizlərin qalıqlarına ayrı olarsın. Biz inanırıq ki, gələcək insan Azərbaycanın tanınmış, özgürlər insanlarla olacaq. Bizdə bir təmpərbəlik yaşadığı insanlar.